Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 7 aprel 2026-cı il. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu iki baş yanı balalı mallardır. Video axıra qədər baxın. Hər iki mal haqqında məlumat verəcəm. Hər ikisi erkək bala ilə mal sahibi deyil. Tək-tək də satılır, cüt də satılır. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu birinci mal hal-hazırda mal sahib deyil. İvanovka cinsindəndir. 5 gündə doğub. Altında maşallah olsun erkək balası var. Mal sahib deyil. İri maldır, sağlam maldır, südü yağlıdır, zığlıdır, yəni döşü yumşaqdır, sağım rahatdır, mal sahib deyil. Gördüyünüz bu mal gün ərzində səhər axşam kivniyə 14-15 litr arası süd verir. Qiymətini də mal sahibi 4100 manata deyir. Real alıcı olsa təbii ki aşağı yeri var. Onu da nəzərə çatdırın. Bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Gördüyünüz bu ikinci malı isə, bu da mal sahib deyir. İkinci qarnadır. Təmiz Laçın bozqulaqlardandır. 15 gündə doğub. Çox böyük maldır. Burada balaca düşür, mal sahib deyir. Altındakı bala erkək baladır. Angusdur. Buyurun, baxın əzizləyicilər. Yağlıdır, südü mal sahib deyir. Döşü yumşaqdır, sağını rahatdır. Gün ərzində bu da mal sahib deyir. 14-15 litr arası süd verir. Bunun da qiyməti mal sahib deyir 4200 manatadır. Kim